Açıq havada maska taxmaq qadağasının aradan qaldırılmasına çoxu sevindi. Sevinənlər arasında elə bu materialı izləyən çoxunuz varsınız. Ancaq hələ də qapalı məkanlarda maska taxmaq qadağası qüvvədədir. Həm də zəruridir. Bəzilərimiz bunu unutmuşuq. Bu halı şəhərdə olarkən müşahidə etdik. Vətəndaşlara həmin bu qaydaları xatırlatmaq məqsədi ilə polis əməkdaşları müvafiq nəzarət profilaktik tədbirlər həyata keçirirlər. Dezinfeksiya edici məhlullar hər bir vətəndaşa, müştəriyə içəri daxil olarkən təklif olunmalıdır. Ümumiyyətlə, burada qaydalar riayət olunur. Bu qaydalardan xəbəriniz var. Biz də həmin tədbirlərdə iştirak etmək qərarına gəldik. Nərmanov rayon polis bölməsi və Daxili İşlər Nazirliyinin əməkdaşları bizə bu yöndə yardımcı oldular. Qapalı məkanda tibbi maskadan niyə istifadə eləmirsiniz? Ücretli hesab edirəm. Amma bu qaydalara riayət eləmirsiniz. Səbəb nədir? Sevindirici haldır ki, vətəndaşların çoxu qaydalara əməl edir. Əməl etməyənlər isə polisi kənardan görüb maskadan istifadə edirlər. Daxili İşlər Nazirliyinin əməkdaşı Nurlan Əliyev bu məsələyə aydınlıq gətirdi. COVID-19 infeksiyasının kütləvi yayılmasının qarşısını almaq məqsədi ilə polis və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq nəzarət profilaktik tədbirlər həyata keçirilir. Bilirsiniz ki, Nazirlər Kabinetinin verdiyi qərarlara əsasən karantin rejim qaydalarında yumuşalmalar həyata keçirilib. Ancaq unutmamalıyıq ki, fəaliyyətinə icazə verilən sahələr yalnız karantin rejim qaydaları çərçivəsində fəaliyyət göstərməlidir və tərəfimizdən keçirilən nəzarət profilaktik tədbirlər nəticəsində bu qaydaları pozanlar şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211.1 və 211.2-ci maddələrinə əsasən həmin şəxslər barədə inzibati tənbih tədbiri tədbiq olunur və hər kəsi COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara riayət etməyə çağırırıq. Bir ildən çoxdur ki, maska bizim gündəlik yaşam tərzimizə çevrilib. Əminəm ki, artıq maska taxmaqdan çoxumuz bezmişik. Əvvəlki həyatımız üçün darıxmışıq. Darıxdığımız həyata qayıtmağın yolu isə peyvənd olunmaqdır. Qısası, normal həyata qayıdışın səbəbkarı elə özümüz olacağıq.